Növbədən kənar parlament seçkiləri başa çatdı. Necə keçdi? Çox yoruldunuz, yoxsa elə adi iş idi bu? Yox, bizim üçün əlbəttə bu vəzifəmizdir, borcumuzdur, adi iş idi. O ki, qaldı necə keçdi, məsələsi mən hesab edirəm ki, ona yaxşı olar ki, Azərbaycan ictimaiyyəti, kütlə informasiya vasitələrinin nümayəndələri cavab versinlər. Çünki onlar bizlə kütlə informasiya vasitələrinin nümayəndələri və sizin kanalda, xüsusi seçilən bir kanal kimi, həm də peşəkar bir kanal kimi hesab edirəm ki, onlar bu suala cavab versə daha yaxşı olar. Çünki bizim cavab verməyimiz biraz təvəzzükardan kənar olar. Amma ümumi öz aramızda desəm, əlbəttə. Demək olar ki, ciddi bir addım oldu Azərbaycan seçki tarixində. Çox seçki keçirmişsiniz. Bu seçkinin fərqi? Bilirsiniz, seçkilərin əsas bir neçə məqamı var da. Məsələn, birincisi, arzu edənlərin iştirak etmə imkanları. Çünki seçib-seçilmək hüququ bir növ konstitusion hüquqdur. Arzu edən insanlar ki, necə səs vermədə arzu edən bütün insanları şərait yaradılmalıdır ki, sərbəst səs versinlər, elə də namizəd kimi iştirak etmək istəyən, yəni pasiv seçki hüququndan istifadə etmək istəyən bizim Azərbaycan vətəndaşları üçün də bütün şəraitlər yaradılmalıdır və komissiyalarında borcu odur ki, bu və ya digər formada maksimum dərəcədə elə addımlar atsınlar ki, nə açıq şəkildə qanun pozuntusu olmasın bu qeydiyyat qeydə almaq üçün, amma bu və ya digər formada məsələlər müzakirələrə çıxarmaq mümkün olanda namizədlərin xeyrinə qərar versinlər. Çünki son sözü seçkinin bütün fəlsəfəsi ondan ibarət ki, son sözü seçici deməlidir. Bu seçkilər yəqin ki, o baxımdan Azərbaycanda demək olar ki, bir ilkdir. Siz təsəvvür edin ki, biz 2500-ə yaxın müraciət edənlərin 24 nəfəri qeydə almaq arzusunda olanları mən nəzər tuturum. Müraciət ediblər, bizdə adət belədir, müraciət edirlər, sonra elə götürürlər, sənəd heç qayıdıb gəlmirlər. Yəni, o sənədləri qeydiyyat üçün gətirib təhvil verən bizim vətəndaşlarımızdan, çünki o mərhələyə qədər vətəndaşların özünün cavabdehliyidir, o biz məcbur edə bilmərik gətirsinlər. Kim müraciət edib, hamısına sənədlər verilib, bu qaytarıb gətirənlərin demək olar ki, siz təsəvvür edəyiniz ki, 24 nəfərin qeydiyyatından bağlı məsələ problem olur. Onun da 5 nəfəri konstitusion hüquq olmayan insanlar olur ki, o əgər yadınızda varsa ikili vətəndaşlar, biz namizədləri məcbur olduq qeydə alınmasın, çünki mümkün deyil, yəni birbaşa qanun verəcəyin tələbidir ki, ikili vətəndaşlıq olunmaq. Və eyni zamanda yenə də konstitusion bir məhdudiyyət var ki, ağır cinayətlərdə ittiham olunmuş və ödənilməmiş məhkumluq olan vətəndaşlar olmaz. 3 nəfər də bu cür demək bizim namizədlər arzusunda olan, bax o 24 nəfərdir. Qalan 9 nəfərini biz qeydə aldıq. 12 nəfər o qalanları qeydiyyat üçün tələb olunan, bilirsiniz ki, 3 rəqəmlər formada doldurulmalıdır da. Məsələn, biri ki, namizəd özünün əmlakları barədə məlumat verməlidir. Hazır forma biz göndəririk dairələri, orada dolduranda qeyd edirik bu ünvanı. İkincisi, gəlirləri barədə. Bir də üçüncü, 450 imza toplamaq üçün hansı dairədən irəli sürmək istəyirsən namizədini, o dairə demək çərçivəsində, hüdudlarında 450 seçici imzası toplayıb gətirməlidir. Demək olar ki, bu imza ilə bağlı məsələlərdə də mübahisə olanda biz Mərkəzi Seçki Komissiyası hamısının namizədlərin xeyrini həll etdik. Gəlirlərlə bağlı məsələdə müəyyən demək, digər qanunvericilik var. O qanunvericiliyin tələbinə görə və o da seçki məcəlləsindən sonra qəbul edilmiş qərar olduğuna, qanun olduğuna görə vətəndaşın gəlirləri ilə bağlı demək, məlumatın verilməsi hətta məhkəmə səviyyəsində belə xüsusi bir qərar qanunudur ki, bu ciddidir, onun məxfi demək onun ancaq özünə aid olan məlumat, informasiya, heç kəsə heç kəsə vermək olmaz və biz də ondan çox məharətlə, məmnuniyyətlə istifadə etdik ki, o qanuna görə də o bənddə, o bölmədə problemlər olanlar hamısının namizədlərinin xeyrini həll etdik. Bir qaldı əmlak ilə bağlı ki, bu çıxarış verirlər bu. Onun artıq altından çıxmaq olmur, çünki orada konkret yazılır ki, bu adresdə bunun məsələn bir evi var, nə bilim bu adresdə daşınmaz əmlakı var, torpaq sahəsi var, belə. Və təəccüblü şəkildə bəzi bizim namizədlər hətta yaşadığı evi qeyd eləməmişdilər. Ki, bunun yaddan çıxmaq kateqoriyası mümkün deyil. Yəni, oraya aid eləmək ki, onun fikrindən çıxıb, yadından çıxıb. Belə bir maraqlı məsələ idi, bu 12 nəfərə yaxın, bax, belə bir hallar idi. Bunun öz qeyr-adi idi. Bəlkə mən icrasda bunları səsləndirirdim ki, bu biraz ağla sığmayan bir vəziyyət yaranır. Amma reallığı idi, bax, belə idi. Yəni, bütün demək olar ki, imkanımız çatdığı, gücümüz çatdığı, hamının qeydə aldıq.
Elə mən də onu demək istəyirdim. Bu özü çox ciddi Bəli. Bu hiss olunurdu ki, elə bil ki, Mərkəzi Seçki Komissiyası bəli, daha çox qeydə almaq istəyirdi. Bəli. Daha çox elə məcburi qeydə almaq istəyirdi. Məzar müəllim, biz 2018-ci ildə sizinlə müsahibə eləyəndə, mənim yadımda da belə bir şey demişdiniz ki, sosial şəbəkələr getdikcə daha çox nüfuz eləyir bizim bəli, fəaliyyətimizə və biz gələcəkdə bununla daha çox hesablaşmalı olacaq. Və 2020-ci il parlament seçkilərində doğrudan da sosial şəbəkələr əvvəlki 2 ilə müqayisədə daha sürətlə difuz elədi proseslərə. Bu daha çox mane oldu sizə, yoxsa kömək elədi? Mütləq mənada kömək elədi. Özü də nə mənada kömək elədi? Bizim insanlar biraz onu başqa cür başa düşürlər. Mən çəkinmədən bunu deyirəm ki, yerlərdə proseslərin seçki məcəlləsinin tələbinə, seçki məcəlləsi və digər qanunvericilik aktlarının tələblərinə uyğun həyata keçirilməsi baxımın. Bu elə bilin ki, çox gözəl bir gözdür və hamı da hərəkətlərində mütləq mənada məcburdur onunla hesablaşsın ki, bir göz bunun arxasından baxır. Yəni, öz işini o düz görməli, addımını düz atmalıdır. Yəni, çox, çox qeyri-adi bir fenomen, bir situasiyadır. Yəni, mən həmişə bu elm texnologiyanın inkişafından bağlı elə öz kollektivimdə həmişə deyirəm ki, bəs biz həmişə eləməliyik, geri qalmayaq da. Məsələn, web kamera məsələsi deyil, Azərbaycan praktikası idi ki, cənab prezident özü ona demək ki, o təşəbbüsü əl sürdü. Çünki ciddi orada maliyyə gərək qoyulmalıdır da, ona sərf edilməlidir ki, ondan ancaq ölkə başçısı özü onun göstərişini verib və sonra elə Azərbaycan praktikası dünyada artıq tətbiq olunmağa başlayırdı. Bu web kameralar o baxımdan ümumiyyətlə elə bilin ki, bir Mərhətdə bunu komissiyanın iclasında demişəm indi, yəqin ki, sizin kanallar da bunu çaymış olar ki, yəni, hesab edin ki, bəlkə də bizim insan bəşəriyyətin bir yarandığı devirdən bəri ilk dəfə bir vəziyyət yaranıb ki, bir qlobal bir fenomen var ki, o hamını bərabərləşdirib, sosial şəbəkəyə çıxış və ondan istifadə hamı üçün eynidir, yəni burada fərq, səhv eləmirəm ki, bir fərq yoxdur, bütün ödəyə, nə yerindən asılı olmayaraq, dinindən, dilindən, nə bilim o, biz adət etdiyimiz o fərqlər ki, qoyulur, asılı olmayaraq bir şərait yaradıbdır ki, hamı ondan hesablaşmalıdır, istəsən də istəməsən. İndi bu hesablaşmaq məsələsi müəyyən insanlarda o neqativ bir fikir formalaşdırmaq istiqamətində hansısa bir faktlar ortaya qoya bilər, amma mütləq mənada mən deyə bilərəm ki, bunun həmişə olduğu kimi hətta hansısa bir neqativ istiqamətdə ki, istifadə etmək arzusunda olanlar var və elə bizim seçkilərdə də var. Amma bu heç kimi qorxutmamalıdır. Hesab edin ki, bunun vaxtı ölçüyə gəlməz dərəcədə müsbət istiqamətdə demək, bütün sahələrdə olduğu kimi seçkilərdə də bir rolu var. Və o rolu biz artıq hiss edirik. Məsələn, biz doğrudan da keçən bələdiyyə seçkilərində mən bununla artıq demişdim. Demək ki, səs vermə günü sosial şəbəkələrdə nə vardısa ondan qutardı hər şey. Sonra biz ondan fərqlənən, nə bilim, oradan ondan əlavə bir hansısa bir əhəmiyyət kəsb edə biləcək, heç bir şikayət daxil olmadı. Çünki bu elə bir qeyri-adi fenomendir ki, kim nə görən kim oraya qoyur da, nəyə yazmağa bir ehtiyac yox, nə bilim, göndərməyə ehtiyac yox və biz də məmnuniyyətlə açıq şəkildə müşə bildirmişik ki, sosial şəbəkələr bizdən ötəri, demək, əsas mənbədir. Baxmayaraq ki, seçki məcəlləsində bununla bağlı, əslində, haradasa kimsə onun bahsələndirə bilər ki, sizin əsasınız yoxdur, gəlməli. Və indi də onu kimi, sosial şəbəkələrdə mən sizə artıq da vaxt çatı 4 gün keçibdir, bəlkə də sizin televiziyonu bunu birinci dəfə səsləndirirəm, ictimaiyyətə bildirim ki, həmən gün sosial şəbəkələrdə nə qoyulubsa, bugün artıq bilirsiniz də, dünən şikayətlərin axırıncı günü idi. 3 gün müddətində şikayətlər verilib, 10-u, 11-u, 12-si, bugün ayın 13-üdür artıq. Və indiyə qədər sosial şəbəkələrdə olanın artıq heç nə daxil olmayıb bizə. Onların təkrarı daxil olub. Yəni, onu yazılı şəkildə göndəriblər. Həmin o yazıları göndəriblər ki, birdən Mərkəz Seçki Komissiyası elə bizim bir növ arxa insanlar elə deyərlər ki, biz sosial şəbəkələri özümüz baxıb oradan qərarlarımızı verəcəyik, amma sonra deyər ki, şikayət olmayıb, baxmayıb, mən belə başa düşürəm. Onun təkrarını göndərirlər və tam məsuliyyətlə sizə deyirəm ki, bu günə qədər hələ o sosial şəbəkələrdə olanından artıq heç nə yoxdur. Və sosial şəbəkələrdə də bəzən insanlarda belə təəssürat yaranır ki, da bu bütün ölkə üzrə belə pozuntular baş verir. Bütün o sosial şəbəkələrdə olanlar bizim məntəqələrimizin 2%-nə əhatə eləmir. Təsəvvür edirsiniz? Və bütün o sosial şəbəkələrdə olanları biz gözümüzü yumub hamısını ləğv etsək, 5573 məntəqənin 2% eləyəcək, 100 ətrafında olacaq. Baxmadan həllinsə.
Yəni bu sizə o soruşursunuz ki, necə keçib? Necə keçib? Rəqəmlərlə bundan yaxşı göstərici ola bilər. Biz oturmuşuq neçə gündür də sosial şəbəkələr o işi yaxşıdır ki, özü də daha şikayət gözləməyə ehtiyac yoxdur. Elə həmin gündən artıq bilirsən proses nə olur və özü də sosial şəbəkələrin bir üstünlüyü də var ki, o artıq ölkə üzrə olan məsələdir. Harda olanda qoyurlar. Yəni heç kəs deyə bilməz ki, hardasa imkan var idi onlar qoyublar. O birlərdə ayrışqa o pozuntular olubdu. Ondan bağlı məlumatlar daxil olacaq hələ. Yox, elə səs vermə günü hər yerdə nə olub qoyublar. Ona görə mən indi artıq bir-birinə belə rəsmi şəkildə deyirəm ki, əlbəttə bütün hesab edirəm ki, seçkilərin hamısından o baxımdan xüsusi fərqlənir. Amma əlbəttə biz ilə həmişə vurğulayaraq ki, biz arzu edərdik ki, o xoşa gəlməz hallar ki, baş verib, onlar da olmayıydı. Amma mən də həmişə demişəm, la, birinci gündən deyir 9-da, həmən indi prinsiplərində üzərində dayanırıq. Bütün xoşa gəlməz hallar qanunvericiliyin tələbinə çox ciddi yanaşmaqla demək, həll olunacaqdır. Yəni, hesab edin ki, o cəzanın aşağı yuxarısı var. O yuxarıdan da hələ biz imkanımız olsa, biraz yuxarını tətbiq edəcək, çəkinmədən deyirik bunu. Çünki biz, siz bilirsiniz ki, kifayət qədər geniş həcmli maarifləndirmə tədbirləri həyata keçiririk. Komissiyaların hansı, komissiyanın hansı tədbirləri həyata keçirdiyini, mən hesab edirəm ki, siz öz proseslərdə iştirak edən tərəf kimi yaxşı bilirsiniz ki, bəlkə də mən biraz təvəzzükarlıqdan kənar olmasın, heç bir bu digər ölkələrdə bu həcmdə tədbirin keçirilməsinin şahidi olmamış və onlardakı bizdən xüsusi münasibətləri var. Gözünüzdə gördünüz ki, nə qədər geniş demək, o bir tərkibdə iştirak edirlər dünyanın müxtəlif ölkələrindən, İndoneziyadan tutub Braziliyaya qədər, Meksikaya qədər. Yəni bu həcmdə iştirak edirlər. Bunların hamısının bir gəldiyi qənaətindən ibarətdir ki, bu maarifləndirilmə baxımından yəni müqayisə olunmaz, burada işlər görülür. Məhz ona görə də biz aşağı seçki komissiyalarına biraz elə o el arasında deyilən ifadədən istifadə etsə, biraz elə acıqlıyıq nəyisə yerinə yetirməyəndir. Çünki necə bu qədər əziyyət çəkilir. Amma təbiidir ki, milyonlarla insanların iştirak etdiyi tədbirlər dünyanın heç bir yerində bu və digər formada xoşa gəlməz hallardan heç kəs sığortalanmayıbdır. Bizdə də həm olubdur, indi, yəni keçmişdə də olub, bu seçkilərdə də baş verir, gələcəkdə də baş verəcək. Amma əsas məsələ odur ki, birinci çalışmaq lazımdır ki, bu halların miqdarı minimum insin. Lap arzu edədik ki, yoxa insin. Amma bu mümkün olan deyil. İkincisi də o xoşa gəlməz halların hamısı seçki məcəlləsinin tələbinə uyğun, həllini tapsın, operativ şəkildə. Komissiyalar onu iclaslarını çalıb, qərarlarını verib, məsələn, həll etsinlər. Bu seçkinin ümumi dünyada qəbul olunmuş standartlarıdır ki, bizə də həmin prinsiplə biz hərəkət edirik. Və mən də səs vermə günü artıq ictimaiyyətdə söz verdiyimə görə, yəqin ki, özünüz bu işin həcmini hiss eləyirsiniz. Mən elə dayanmadan dedik ki, bir halda ki, biz söz vermişik ki, bax, bu gündən başlayıb görəcəksiniz necə biz fəal, operativ şəkildə o sosial şəbəkələrimizin, bizim qaynar xəttimizə daxil olan müraciətlərə deyim, operativ şəkildə gecikdirmədən qiymət verib və biz Mərkəzi Seçki Komissiyasının iclasına çıxardacaq. Bax, bu bugünkü iclasımız həmin o verdiyimiz sözün cavabı idi. Yəqin ki, çox adam təəccüb edib, bunlar heç yatmıyor. Bək, 2 gün axı biz gecə gündüz sənədlər qəbul etmişik. Arxası biz saymışıq, 2 gün deyil bu. 98-ci gündür. 98-ci gündür. 2 gündən sonra 100 gün olacaq. Sağ olun ki, siz diqqət ediniz, amma biz çalışırıq ki, əlbəttə. Məzal həmişə gümrah görünək, həmişə də bu, yaxşı əhval ruhiyyədə olduğumuzu cəmiyyətin hiss eləsin. Məzar müəllim, 4 seçki dairəsinin nəticələri ləğv olundu. Sosial şəbəkələrin rolu nə qədər oldu bu nəticələrin ləğv olunmasında? Müqayisə olunmaz. Müqayisə olunmaz. Ona görə mən deyirəm, sayın sosial şəbəkələr, mən arzu edərdim ki, bizim o sosial şəbəkələrdən xoşa gəlməz bu istiqamətdə istifadə edən vətəndaşlarımız başa düşsünlər. Düzdür, elmin, texnikanın bütün devirlərdəki yeni kəşfləri ki olur. Ondan müsbət də, mənfiyə də, istiqamətdə də demək, istifadə edənlər yaranır. Bu görünür cəmiyyətin qanunudur, bunun qarşısını heç kəs ala bilməz. Amma mən dəqiq əminəm ki, məsələlərdə biz pesimist olmamalıyıq. Nəinki pesimist, çox böyük optimist olmalıyıq. Biz də Mərkəzi Seçki Komissiyası olaraq çəkinmədən deyirik. Mütləq mənada. Çünki gözdən görünən daha ehtiyac yoxdur ki, gözdən görünən bələdçi ehtiyac yoxdur. Görünür. Başqa məsələ ki, biz artıq orada görürük, bizim də seçki müstəxəssis. Biz görürük kimlər hansı məqsədlə orada qarmaqarışıqlıq salmağa çalışırlar. O biraz xoşa gəlməyən haldır. Siz təsəvvür edirsiniz ki, biz Mərkəz Seçki Komissiyası Kütləvi İnformasiya Vasitə nümayəndələrinin
dünya seçki praktikasında görünməmiş onların statüsünün olması üçün hansı addımlar atmışıq. Yəni bizdə yegan ölkədir ki, kütləvi informasiya vasitələri seçkilərlə bağlı heç bir akreditasiya keçmir. Amma bizdə heç əslində belə götürsək seçki məcəlləsində o cür hüquq verilmir. Ha? Biz mərkəzi seçki komissiyası olaraq bu məsələnin elə üstünə getmişik ki, nə ehtiyac var, onsuz da onların hamısı bizə müraciət edir, hamısını buraxacaq da elə qoy gitsinlər, özlərində biraz bu müşahidəçilərdən heç bir fərqi olmadıqlarını hiss eləsinlər. Amma siz özünüz görürsünüz ki, bizim indi peşəkar bu kütlə informasiya vasitələri nümayəndələri qalıb qıraqda bu bloggerlər, bu cavan həvəskarlar məntəqələrə sərbəst daxil olub. Hər əsə bir telefonla və komissiyanın üzvlərini yoxlayırlar ki, siz sənədin göstər görüm, sən halbuki məntəqədə ümumiyyətlə heç kəsin ixtiyarı yoxdur. Kimdən sənə siz soruşun. Eləcə müşahidə apara bilərsən, seçki məcəlləsini tələb edin. Müşahidə apara bilərsən, nəsə sənə nə elə gəlirsə ki, qanun pozuntusudur. Onu qeyd eləməlisən, aktlaşdırıb özün birini verməlisən məntəqə seçki komissiyasının sədrinə. Hökmən o götürməlidir. Məsələn, onu deyir ki, o sizlə razılaşacaqdır. Razılaşmasın, amma məcəllənin tələbidir. Verirsiniz ona, deyirsiniz, bax, bu olubdur mən də verim. O artıq da o, demək, ayrı, xoşunuza gəlməyən mərhələ o addım atılmayacaqsa, yuxarı komissiyaya müraciət edirsiniz, dairə və mərkəz seçki komissiyasına. Yəni, məcəllənin tələbi və beynəlxalq standartdır. Tək bizdə olan deyil. Yəni, bizim məcəllə bilirsiniz ki, dünya bu ölkələrə nə yazılıb. İndi siz təsəvvür edin, bu tələbi qarşınıza gözünüzün qabağına gətirin, bir də 9-da səs vermə günü məntəqələrdə bloggerlər girib seçki komissiyasının üzvlərini yoxlayırlar ki, sən sənədini göstər, görüm komissiya üzvlərini necəsin. Təsəvvür edə bilirsiniz bunu. Təsəvvür edirəm və təsəvvür edirəm o günlərdə MSK-nın da qabağında burada aksiya keçirmişdilər. Deyəsən birinci dəfə idi belə bir şey. Birinci dəfə idi, özü də maraqlı orasındadır ki, biz axı bilirsiniz də, bizim qapımız açıq tam üçün. Bəli, bəli. Biz demək, mənə dedilər ki, orada iki nəfər oturubdur, mən biraz təəccüb elədim. Necə yəni, bəs bizdə axı qapı açıqdır, bəyəm kimisə buraxmırlar ki, ora. Və mən dərhal bizim Mərkəz Seçki Komissiyasının katibi Mikail müəllim Rəhimovu, özümün köməkçim və bir də müşöbənin müdürünü göndərdim. Həmişə bu bizə müraciət etməyə gələnləri düşüb aşağıda əgər onlar görüşmək istəyirlərsə, yəni bizim akustu otağımız var aşağıda, orada onlar qəbul edib, onların qulaq asırlar və yaxud da yuxarı kimlərlə siz görüşmək istəyirlər, sərbəst çıxırlar da, bizdə bağlı yoxdur sizin də. Rəmişə gəlib gedir. Mənə deyilər, yox, onlar deyilər, yox, siz bizim yanımıza alın, biz elə burada oturacaq burada. Biraz mənə təəccüblü gəldi, maraqlı gəldi əslində, kilitdi belə. Sonra mənə dedilər ki, bəs bunlar seçilməmiş namizədlərdir. Və deyirlər ki, elə biz burada oturacaq, görək bizim mərkəz seçki komissiyası kəmişə deyir ki, məsələlər şəffaf araşdıracaqdır, nə edəcək. Mən də dedim, şəffaf araşdırmaqdan ötəri, siz gərək gəlin, görün də, nə edirlər. Biz də dairə seçki komissiyalarını bilirsiniz ki, səs verməyəndən sonraki iki gündə hökmən, demək ki, olan protokollar və onlara əlavə olunan sənədlər mərkəz seçki komissiyasına daxil olmalıdır. Yəni, bu qanunun tələbidir. Yəni, həmin gecə saat 12 artıq son tarix idi ki, son müddət ki, biz tələb, dairə seçki komissiyalarının protokollarını və onlara əlavə olunan sənədlər var da, mərkəz belə, seçki məcəlləsinin tələbinə uyğun olaraq. Yəni, burada oturublar, iflic eləyiblər bütün bu prosesləri. Baxmayaraq ki, bu bir başa, demək, müdaxilədir. Mən hüquq mühafizə orqanlarına bildirmədik biz heç nə. Bir düşdülər söhbət eləməyə, biraz dedilər, güldülər aşağıda. Sonra zəng elədilər, dəvət elədilər. Ümumiyyətlə, bir 10-15 nəfər namizəd yığıldı bura. Axşam edəkdən. Amma, məsələn, heç kəs onu demir ki, biz oranın 5-6 saat burada bizim, demək olar ki, elə deyib gülürdülər. Şunlar ki, bəs axı, qalxın nə problemimiz var həllin, biz deyək elə bir, yəni açıq qurumdur, deyək, mərkəz seçki komissiyası, sizdə namizəd, siz bir başa ixtiyarınız var. Gizlətmirdilər, deyir, yox, hələ biz burada oturmaq, siz bizim yanımıza gəlin. Biz deyirik, ya, biz burada müddət var, o müddətə qədər bunları qəbul etməliyik. Artıq o vaxt gəlib çatdı ki, biz gördük, yox, heç cürə çatdırmaq mümkün olmayacaq, qanunu pozmağa da heç kəs ixtiyarımız yoxdur, biz o saat içədən alırıq. Mən məcbur oldum artıq, polisə bildirdim ki, bəs belə-belə, burada belə vəziyyət var. Yəni, polis əlbəttə bilirdi, amma mən deyirdim, qəti toxunma olmaz, bizim həmişə açıq olub qapımız, hamı bizdən fəaliyyət göstəribdi. Baxmayaraq ki, bizə müəyyən məlumatlar çatdırıldı ki, bu təşkil olunmuş şeylərdir. Aydın, amma bilirsiniz ki, biz o cür sözləri siz bizdən yaxşı bilirsiniz. Amma mən heç vaxt onu istifadə eləmərəm. Çünki lap eləsin kimsə təşkil. O bizim nə dəxli var onun. Və mən, demək, ciddi şəkildə deyirdim ki, burada heç kəsə demir olmaq istəyən hüququn yoxdur, sizin haqqınız da deyil. Azərbaycan vətəndaşının hər şeyi haqqı var Azərbaycanda. Başqalarının hüququnu pozmaqdan başqa.
Qalan azad ölkə dözdüm ölkəsində. Nəyəsə qərar gətirmək istəyirsə, o da mənim kimi elə ölkəsində. Məsuliyyət taşıyır da qan qarşısında. Sevməli bu, sevsin ölkəsini, sevmirsə, mən niyə onu məcbur eləməliyim ki, sən ölkəni sev. Bərkə qalanda da belə, hər bir insan öz vəziyyətində. Bu cür yanaşma ilə mən dedim olsun. Amma sonra polis biləndə ki, bizim saat 12-yə qədər bu, daha, çünki ikinci günü idi də, iki gün müddətində biz qəbul etməliyik. Ki, bəs bu müddət keçməyə bir şey qalmayıbdır və bizim demək seçki məcəlləsinin belə tələbi var. İnanın ki, bəlkə də polis təəccüb eləyirdi ki, bəs bax, bizim də borcumuzdur. O sizə təmin etməliyik siz o vəzifənizi yerinə yetirmək üçün. İndi birdən siz onu yerinə yetirməsəniz idi və məsələ açılsaydı ki, bu proses bunlar pozublar sizin işinizdə. Biz də sizə onu təmin etməmişik. Onda biz də sizdən bunu məsuliyyət daşıyırıq. Yəni bizim əlimizdə əslində Azərbaycan dövlət kimi məsələn, tam hüquq var idi ki, o dəqiqə götürsünlər. Amma biz onu belə polis də biz də yaş gəlin söhbət eləyin danışın indi vətəndaşlar da istəyir. Amma da artıq gəldi o vəziyyətə çatdı ki, biz gördük heç kimə mümkün olmur. Biz birbaşa özü də bizim bilirsiniz də bütün fəaliyyətimiz zərrəbinlə izlənir. Bəli, bəli, bəli. Hətta biz fikirləşdik ki, bəlkə elə məhz ona görə eləyiblər ki, biz onu pozaq sonra da onu irad tutsunlar. Bax bu cür. Hətta burdan götürəndə belə polis onlara demirdi siz amma. Polis deyirdi ki, siz orada dayanız da ki, bu dairə komissiya sədrləri onlara tək gəlmirlər. Bəli. Nümayəndə gəlirlər, ətraf onları müşahidə edilən olmalıdır o sənədlərdir və məcəllənin tələbi var da. Onlar o katiblərdir, sonra o, bizim informasiya ötürən o əlaqələrimizi quranlar var, onlar iştək eləməlidir. Bax bu cür bir mənzərə idi amma mən hesab edirəm ki, o elə Azərbaycandakı o ictimai siyasi durumu bəlkə də elə heç biz istəsək də heç ondan yaxşı dünyaya təbliğ eləyə bilməzdik. Çünki baxmayın, dünya ictimaiyyəti bizim insanlar ilə fikirləşir ki, elə hamı bizə müəyyən gözlə baxır. Bula bilmirlər ki, o müəyyən gözlə ancaq siyasi qüvvələr baxır. Çünki dünya belədir də, indi o siyasi həmiş olacaqdır. O müəyyən gözlə bağlı. Beynəlxalq müşahidəçilər qrupu Mərkəzi Seçki Komissiyasının fəaliyyətini nə qədər obyektiv gözdən keçirdi. Necə düşünürsünüz? Sizin bütün bu əziyyətinizi obyektiv qiymətləndirməyə o mərdanəlik, beynəlxalq mərdanəlik kifayət elədimi? No, indi mən əlbəttə desəm ki, məsələn... Yəni sizin gözlədiyiniz qiymətləndirilər, yoxsa yenə də qərəzliyi var? Yox, indi təbiidir ki, biz də elə canlı insanlar da, biz də adətən insanların gözlənti söz haqqında biraz yuxarı olur reallıqdan da, gələk nə deyilsin. Amma əsas məsələ orasında deyil, əsas məsələ orasında ki, bugün də mən iclasda vurguladım onların iştirakını mənim. Minnətdarımı bildirdim ki, bizim fəaliyyətimizə yaxşı qiymət vermişsiniz, biz şəffaf eləmişik. Amma dedim, ədalət nəminə onu da deyim ki, axı biz elə 10-15 ildir bu standartla işləyirik. Mən bunu xüsusi vurguladım. Amma indi o devirlərdə əvvəllərdə tamam ayrı yanaşma olurdu. Amma biz elə həmən adamlar həmən standartla işləyirik. Amma heç olmasa buna görə sağ olunuz ki, nəhayət qiymətləndirmişsiniz. Əlbəttə, o ədalət naminə deyim ki, elə biz də çalışırıq həmişə heç bir bəhanə verməyək ki, hansı formadasa bizə irad tutsunlara məxsuslar olsun ki, məcburum mən deməyə ki, bunu nə demək olar, ola bilsin dünya belə dünyadır da. O missiyalar ki var, müəyyən formada artıq bir stereotip fikirlərlə gəlirlər. Müəyyən ölkə haqqında bir stereotip fikir olur. Görəndə də vaxt da qısa olduğuna görə ondan çıxanmır elə bilməsən ki, baxın, mən insan da belədir, biraz özünün ki, təəssüratları var, özünün təsəvvürləri var. Onunla tez vidalaşmaq bilirsiniz ki, çətin olur da, gərək bir müddət keçsin bunlara. Məsələn, bir 5-6 ay qalsalar, 1 il qalsalar, mütləq mənada görürsün hamısı. Dəyişəcəklər ki, yaxud dedim, elə burada elə bizim ölkələymiş də, elə burada, buranın çatışan cəhəti var, çatışmayan var, hər yerdə var da. Yəni, bununla bu, bax, əsas bizim, mən həməşə özüm deyəndə, öz işlərim olsun, elə öz ətrafım, yaxın ətrafım, onu deyirəm ki, dünyanın hər yerində çatışan cəhəti var, çatışmayan, hara geçsin, elə görəcəksin ki, elə orta hesabından, elə Azərbaycan kimidir orada. İndi birində nəsə biraz bizdən yaxşı ola bilər, bizdə ondan yaxşı ola bilər, bu başqa bir sahə. Və yaxud da belə, və də nəzərə də alsaq ki, bizim indi müstəqillik devrimizin yaşı o qədər də çox deyil, düz deyil, biz indi daha... Bəli, 29 il olacaq bu il. Ona da daha elə arxain olmamalı ki, nə çatışmazlığımız olsa elə biz deyək ki, biz elə cavan ölkəyik. Daha onu da yığışdırmaq lazım deyəkən, amma nailiyyətlər axı müqayisə olunmaz səviyyədədir, nailiyyətlər. Buna gərək biz açıq gözdən baxaq, gərək bunun qiymətini bilək. Sizi diqqətinizi bu seçkilərdə daha çox hansı qanun pozuntuları cəlb elədi? Nə daha çox alıb? Ümumi bir məxrəcə gətirmək çətindir əlbəttə. Məsələn,
Başa düşmədiyim hal olub ki, məsələn, Fəzilə kansı məntəqədən belə görünür, hamının gözünün qabağında götürüb bülletini atır. Deyilir ki, çəkilir, onda biraz da həvəslə atır. Göz aləmində hələ bir zarafatı da salır. Belə də daha həvəslə atır. Demək ki, məsələn, bu bunu bilmir ki, bu olmaz. Yəqin ki, aydın, məsələn, ham biri də şox da bilir. Yəni, digər tərəfdən daha bir məntiq də olmalıdır. Və bu bilirsə, bunu eləyirsə, onda bu kim, nə üçün eləyir? Demirəm mən qəsdən, amma normal bir məntiq yozum olur da, bu nə üçün eləyir? Demək, bu eləməkdə maraq var da, hansısa maraq. İndi o marağı gələk ətrafa. Bu, biraz təəccüb məndə doğru ki, axı, bu nə? Doğrudan mı, məsələn, elə? Çünki istər-istəməz burada o istənilə xoşa gəlməyən hal Azərbaycanın ünvanına yazılır da. İstədik, istəmədik, bu cür olur. Amma təəccüb doğru nə olur ki, doğrudan mı bizim elə insanlarımız var ki, o bilə-bilə istəyir ki, Azərbaycanın ünvanına negativ bir bal əlavə eləsin özünün hesabına. Yəni, söhbət daxildə nədənsə razı olmaq, nədənsə narazı olmaqdan getmir. Dünyanın hər yerində insanlar razıdır, razıdır. O elə şey ki, adi haldır. İnsan heç vaxt hər şeydən razı olmur ki, onsuz da hamı nədənsə narazıdır. Amma nədən razı olursansa ol. O öz yerində daxili problemlərdir. Sən özün bilə-bilə ölkənin hansısa negativ bir haqiqət. Bu, biraz anlaşılmaz. Məsələn, mən onları görürdüm bəzi hallar ki, bu məntiqi olmayan pozuntudur. Yəni, normal məntiqi də. Bu demək, nəsə Azərbaycana xidmət eləyən məntiq deyil. Bu, Azərbaycandan kənara xidmət eləyən məntiq. Üstə ancaq buna izah tapa bilərsən. Ki, baxmayaraq ki, mən onu da istəmirəm, vurulayam ki, bizim hansısa insanlarımız bizə, məsələn, ölkəsini bizdən az istəyir. Elə hamı mən hesab edirəm ki, istəməlidir də. Elə onun borcudur. Elə məsləhət də görürəm ki, elə alid olmasınlar. Elə dünyanın bütün ölkələrində elə heç bir əziyyət buradan da yaxşı döyür. Müsbət mənəsi bəyəxt edim. Yəni, hər yerdə yaxşıdır elə. Niyə? Pis də, pis də deyil. Elə Azərbaycan da onun biridir də. Bu mənada mən deyirəm ki, aydındır. Bir də ki, bəzi seçki komissiya üzvlərinin hərəkətləri məndə təəccüb doğurur. Nə qədər biz onlara maarifləndirmək ki, mən bilirəm də nə səviyyədə, məsələn, onlar bilməyə bilərlər. Amma dəqiq, məsələn, görürsün ki, bu bilir ki, məsələn, bu qarşıdakı adamın bu hüququ yoxdur buna. Amma onu göz yumur və hansı formadasa elə təqdim eləyir ki, məsələn, mən görürəm ki, elə bil, Bu vaxt seçki məcəlləsinin tələbinə uyğun gəlmir bunun hərəkəti, davranışı, məntiq tapmaq olmur ki, niyə? Belə biraz belə hallar olub. Əlbəttə bunlar xoşbəxtanə elə ancaq epizodik hallardır. Hesab edirəm ki, elə bütün dünyada olan baş verən hallar hər yerdə olur da. Şikayətlərin daxil olma prosesi gedir də, ola bilərmi ki, yenə də toplantılar olsun, yığıncaqlar olsun, yenə də nələri səlləğv eləmək, yoxsa artıq yekunlaşdırdıq? Seçki məcəlləsinin tələbinə görə biz səs vermə günündən 20 gün müddətinə qədər bütün daxil olan müraciətləri araşdırmalıyıq və o bizə təqdim olunan dairə seçki komissiyalarının dairə protokollarını və onları əlaq olmuş sənədləri araşdırmalıyıq birgə, şikayətlər və müraciətlər sosial şəbəkədə həmişə vurgulayırıq. Onları əsasında addımlar atmalıyıq, qərarlar qəbul etməliyik, dairə seçki komissiyalarının protokolları əsasında ölkədə. Bizim demək, yekun vurmalıyıq seçkilərə və göndərməliyik Konstitusiya Məhkəməsinə nəticələri. Konstitusiya Məhkəməsi də 10 gün müddətə məsələləri yekun vurmalıdır. Əgər ciddi zərurət olsa ki, ehtiyac var, onda Konstitusiya Məhkəməsi öz qərarınla o 10 gün uzada bilər. Amma ümumilikdə bir ay ayrılır. 20 gün Mərkəz Seçki Komissiyası, 10 gündə Konstitusiya Məhkəməsi. Biz də indi qalan müddətdə yenə araşdıracaq, yenə demək, o... Bu, sosial şəbəkələri də, daxil olan müraciətləri də, demək, çünki bizə hələ poçtla da müraciət gələ bilər. O da hüquqı alır, çünki o poçt, o ştamp ki var, vururlar möhür. O, əgər o üç gün müddətində düşürsə, o artıq qanuni şikayət hesabı olunur. Yəni, dünənki günə qədər, 12-sinə qədər tarix orada varsa, o nə vaxt birə daxil olmaqından asılı olmayaraq, o baxılmalıdır. Məcəllənin tələbinə görə. Yəni, bütün bu adımlar atılıb, hesab edirəm ki, yaxın vaxtlərdə bir mənzərə aydın olacaq və hesab edirəm ki, seçkilərə biz yekun vura biləcəyik. Nəzər mənim, sizi çox yürməyim. Təşəkkür edirəm. Ağır bir marafon arxada qaldı. Sağ olun. Mən bilirəm ki, sizin üçün bu saat bu vaxtı ayırmaq nə deməkdir? Minnətdaram sizə. Mən də siz özümün əsarımı bildirirəm. Mən bütün telekanallara bilirsiniz ki, həmişə çox özümüzün bir tərəfdaşımız kimi yanaşmışam. Sizin də peşəkarınız və kanalınız da xüsusi deyindir. Deməmək olmur ki, peşəkarlarımla seçilən kanaldır. Uğurlar arzulayıram.
Çox sağ olun. Minnətdarım. Təşəkkür edirəm. Çox sağ olun.